Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 4 nömrəli məktəbə yaxın yeni bir həyət evi çəkib sizə təqdim edirik. Evimiz 2 mərtəbədən ibarətdir, 4 otaqdır. Tam mülkiyyətdir, paket qutçadır, ipotekaya yarayan bir evdir. Burayı gördüyünüz kimi həyət hissəsi formada. Keçək sizi evin daxili hissəsi ilə tanış edeyim. 4 daş kürsülü həyət evidir. Mərtəbə arası kəməri var hər mərtəbədə. Bura koridor hissəsi bu formadadır. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşaq. Bura evin qonaq otağıdır. Çox geniş bir qonaq otağıdır. Görürsünüz. Şıxlı bir evdir. Bura sanitar qovşağımızdır. Hər mərtəbədə ayrı-ayrılıqda sanitar qovşaq yerləşir. Bura mətbəx hissəsi bu formadadır. Qalxaq sizi ikinci mərtəbə ilə tanış edeyim. Gözəl bir yerdə yerləşir, 4 nömrəli məktəbə yaxın. Burada ikinci mərtəbədə olan sanitar qovşaqdır. İkinci mərtəbədə 3 yataq otağından ibarətdir. Bura bu formada bir yataq otağıdır. Digər bir yataq otağıdır, hamısının pəncərlərin qarşısı açıqdır, işıqlı bir evdir. Bura üçüncü yataq otağıdır bu formada. Kifayət qədər genişdir, qabağında balkon yerləşir. Dəyərli kanal izləyicilərimiz, bu evi əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir evlərimiz çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.